Instagram'a hoşumuzu ben aslında bugün sizinle yepyeni bir videoyla beraber karşınızdayım. Dostlar bugün yeni VS atırık gördüğünüz kimin yanımda kim var? Örümcüz Kılıç. Onun kanalı İpton'da olacak. İpton'da Cedibon arabını almayı unutmayın. Abone olun şu anda. Sen de salam demedin mi? Dostlar hiç ona salam demedim. Abone olup like atmağı ve bildirimleri atmağı, yani bildiriş zilini atmağı yadına ne vaxt çıxartmayın dostlar. Yuh! 10 milyon? Yok. 10 milyon. 10 milyon. Bu videoya bir hafta içinde 10 milyon like gelse kanalımı birine veririm. Bir hafta içinde ama 10 milyon like gelse. Kanalını birine verir. Kodu mu diyersen ha? Kanalını veririm. Kanalımı mənə verirsen. 10 milyon like. Yok. Kanalına çekiliş eləyəcəm dostlar. Qazanana Əlin kanalını verəcəm. Əlinin kanalı da e-butonda olur ya da açıqlamada link olacaq. 100 eləyək ki 10 min like gələndə və Əlin də 10 milyon, 10 milyon. Amma bir hafta içində də bir hafta içində 10 milyon like gəlməli. 10 milyon özü. Ha, yaddan çıxardı. Elə şey yoxdur. Yaxşı. Dostlar bu gün Surge-lə, Əlinin mapimdə xəritəsində görürsünüz ki, Əlinin xəritəsində VS atırıq. Əli ilə ölüm sıxılışla. Baxın, belə bir xəritədir. Ən birinci Surge ilə atacaq. Ən sevmədiyim karakterlə Surge. Onunla VS atacaq. Nasıl? Surge'ı bu videonu artıq biz neçəniz əvvəl çəkilib bilməm ama ən çəkdiyimdə nəsədən Surge'da oturam. Bəli, gör Surge'ı çox xoşum gəlmir. Piper'da mən udaram ama yoxdur. Piper yoxdur. Piper'ın nanim yoxdur maalesef. Baxın, 31 karakteri var. 31 karakterdən. Piper yoxdur, bu nədə? Piper'dan bu boyda Jin, Tara var. Bu dənə şey, Sprout var, Sandy var, əfsanevi. Sonra Mortis var, Byron var. Bu boyda karakter içində bir dənə şey yox deyə. Məndə 35 karakter var, amma məndə var. Destansların hamısı bir dənə Colette'dən. Colette yani kromatik idi, destansıya yüksəldi. Bir də 13.520-35 kupa olmuşam. Abunə olub like atmağı da yaddan çıxartmayın. Məndən oynamaq istəyəndən yuxarıdan çıxan Instagram səhifəmə yaza bilər. Gəlin indi sən videomuza və yəni versiyamızə keçək. Bəli. Takım yığın indi göstərəcəm sizə dostlar bu maç bitsin. O TikTok'da var. Selam aleykum. Aleyküm salam. Dostum bir de internet zayıfdır onu da deyim sizə ki yani bilin. Haradasan? Oradaymış. Dəydi? Zəhləm çəkdiyim karakterdir. O isti mən oyundan qaldırılmasını istədiyim karakterlərdən biri Surge-dür, biri də hansı səndir? Hardasan? Gözləmə deyirəm. Qaçırsan, qorxursan? Oğlum. Sən sobaq sual seçmişəm. Hara gedəcəksən? Gel lan gel lan. O kartayı burada güncelleme yapıyor. Getirebilirsin. Bu zıplama yerlerinin ortaya yani içeri gitti. Adam için yanıma gelir. Oha. Ölmesin ya ben bu oyunu silerim. Ben bu oyunu silerim. Ölmez ya o ne tek olur. Neçə canın qaldı? Düzünü dedə nə olar? 8 bir ulduz, bir ulduz, bir ulduz, bir ulduz. Və yenə mən. Amma bir ulduzla da o qədər də güclü oynamadın. Bir ulduzla uddun. Cimim var sənin, cim və səsə. Mənim cimim yoxdur.
Mən karakter çıxma. Baxın dostlar, kulübümüz budur. Hələ təzə qurmuşuq. Ona görə də hələ ki, yəni 6 adam var. Yəni 38 min kupası var. Ona görə siz də girə bilərsiniz. Yəni linkini aşağıya qoyacağam. Yəni girə bilərsiniz. Link qrupun linkini açıqlamada linki olacaq. Girin, basın, ona bizim qrupa qatılın. Qatılana hədiyyəmiz də ola biləcək. Kimyəviyə sonra bəlkə biraz ilərdə şey Pro Pass də verdim. Mən var mıydı? İndi alacağam bəlkə. Nəyinə sə oynayaq? Dostlar, ilk gələn ilk gələn 5 nəfərə kademeli üyə verirəm. Bəli. Tez doluşun, tez doluşun, tez doluşun, doluşun. Şansınızı heç vaxt qatım. Girin, girin, indi girin, indi girin. Linkə basın, girin, girin. Videodan çıxın, girin, sonra gəlib baxarsınız. Mən bot sənə yaxşı oynayırsan. Futulladı yenə. Oho, sabah qədər qaçaqlandı. Hə, mən sizin pisən gücdə oynayırsan. Gəl bir dən. Mən yerim öz beyzimi. Get, mən uduram. Oy, heç burdan çıxdı, qorxdu mi? Mən səfiyyədə gedirəm, dəni öz beyzimə gedirəm. Ölür mü? Mən daha yaxşı oynayam, amma dostlar, nəsə var azıda. Atmaqdan bir tərəfindən bir şey çıxdı. Bana bir soru bitir. Söyle mi olur? Yok yok ben de geldim. Ya bu ne? Bu dostlar böyle oynayanın dostlarınızı etiketlemeye unutmayın. Bel dostlar. Aşağıdan etiketleyin kimi istəyirsiniz də. Lan dostlar, yorumlara ayağın yorulsun nəsir Allah yazın. Ayağın yorulsun özdə. Yox da saymır da dostlar, saymır, heç saymır. İndi o qaçacaq da. İndi bax sən qaçırsan da. Yox, mən orada durmuşdum, dönürdüm. Elə çox həvəslənmə. Məndə olan karakterlərin çox səndə olmadığı üçün mən ən zəhləm çəkdiyim karakterlərlə oynayırıq, ona görə dir olur. Yoxsa sən Piper'ın olsaydı, sənin uzaqdan... Karakteri sən seç. Yaxşı. Ems. Yox, bit, 8 bit. Seçdin? Hazır var. Dostlar, biz dünyanın ən zəif VS oyuncusu burdadır, Nəsirli Nəsrullah. Çox zəifəm, mən VS-də. Ataqlarım Nəsrullah yazın yorumları. Yazmayın. Yazın Qorxan Əli. Nə qorxmaq, bayaq tuturam. Ha, gördük, bayaq belə, mən bir dənə əlim dəydim, düşdüm sən qabağıma, elə durdun, yoxsa mən udurdum. Mortisinə bir dənə daha atarıq. O çaymır da, bu nə deyim? Mən vururam, ona dəymir, o vurur mənə dəyir. Peki, bunu məndə yoxuz gecək. Xoşum gəlmir da, mən belə şeydən et xoşum gəlmir. Mən kimsin də mənim tövbətimi kırıyorsun? Sən də mənim üçün qırdın da. Mən almanam. O şey mahnıdan qoya bilsəydim, qoyardım. Bax dostlar, internet getdi, internet getdi, internet, internet. Bax ölsəm ha, əgər ölsəm ha, burada bu dəqiqə ölsəm ha mən. Oyunu silmiş vəziyyətinə gətirərəm.
Xarit yox oldu getdi. Yə gəldi. Amma yenə getdi. Getmədi, yəsən mən öldürdüm. Ölürəm, ölürəm. Qırma onu, qırma onu. Qırma da. 18-liyi alıb. Karakter yoxdur birində. Amma onun güclü oynadığı karakterlər hamısı məndə var. Belə xoşuma gəlmir də. Sən də Piper olsaydı, mən bu qədər udmuşdun, hamısının acığını çıxardım məsələn. Amma məndə Piper, onda Piper yoxdur. Niyə yoxdur? Çıxart. Qutum yoxdur. Mənə biraz taş, dostlar varsan, barın versiyə varsan. Varam. Amma uduzmağa yoxam. Sənin hayatını karakterin. 4-3 oyundur, məsələn. Nə olacaq? Elə çox həvəslənmə. Oyundur da. Doğrusu, mən daha verəmirəm. Çünki oyundur. Düz deyil, oyunda udmaq da olar, uduzmaq da olar. Elə cüngələr mən sən udaram. Elə cüngələr sən mən udarsan da. Mənim heç belə narahat qoymuram. Heç vecimə də deyil. Ay, yox, uduzuram. Belə deyil. Bax, səndə mənim ən güclü oynadığım karakterlər yoxdur. Yoxdur da, yox. Piper var, yox. Mən də Piper'la ən güclü versiyanı Piper'la edirəm mən. Bütün dostlarımda hamımda Piper var və Piper'la oynayıram, hamısını duduram. Amma bir dənə Ayxan Əliyev, yəni onu da bilməmişdim Piper'da, amma Byron dudmuşdum onu. Ölümsüz qalət. Ooo, göşən qoşdun ha şey. Fake at, fake at, fake at. Bum! Canım çox at, canım çox. Niyə? Nə bilim də deyir, ölmürəm, istəmirəm, ürəyim istəmir. Bali mənim ən zəhlim getdiyim karakterlərdən deyil. Dostlar, 20 candan ödürəm. Viu, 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 bitti. Və 3-1 yoxsa 2-1? 3-1. Hə, 3-1 dostlar. Bir dənə maç ataq, tabi videoya bağlayaq. 14 dəqiqəlik video yaxşıdır, 15 dəqiqə eləyək. Son maç. Jesse. Jesse? Jesse üçün bir dənə xəritə seçəcəm. Çıx, mən səni dəvət eləyirəm. Dəvəti qəbul elə. Gəlməyib. Gəldim. Bir dənə soyqunda hesablaş... Bir dənə xəritə seçəcəm. Onda oynayaq. Baxın, görüm, budur. Yox, bu deyil. Budur. Baxın, baxın, baxın. Hə, budur. Bax. Bunda oynayacaq. Seçdin Jesse-ni? Bəlkə seçmədim Jesse-ni. Bəlkə başqa karakter seçmişəm. Hə, Jesse-ni seçim. Abunə olsunlar, olmasınlar.
Abonem ben deyirəm ki, nəsiblara 100 milyon abunə eləyək. Əlini də mən deyirəm 10 milyon abunə eləyək. Mən 1 milyon istəyirəm. 1 milyon niyə? 1 milyard. Hə. Mən də 100 milyard. Onda 2 milyon. Mən də 10 milyon. 10 milyon. Harada sən ki? Sən kutunun 97 təmələ qədər var. Nə, niyə nətər olur ki? Bəl kutunun nətər olur ki bu? Nətər olur, mən başa düşmədim, bir dəqiqə. Bir dəqiqə dostlar, bir dəqiqə, o mənim kutumu nətər salmır, hilə deyə bu. Sən mən sevişdirirəm günləni. Hə, başa düşdüm. Bu başına. Hə. Hayır. Dava et, dava et, dava et, lan vurma. Bu ne? Adam vurur dostlar bir dakika. Bəli. Ben bunu vermeyeceğim bu arada son geleceğin etmiştim. Şakalaklar. Mən bu... Şey, mor cənnətdə deyə axı. Yo, bayaqdan sən xəritəndə oynayırdıq. Mən bu... Dostlar, 3-2 oldu, amma mən əlini udmuş sayıram. Çünki o internetə getdi, mən onu başa düşürəm. Ebi, yo, 3-2 yaxşı de, tamam, sən? Mən onu zarafat olaraq dedim sadəcə. Bir də oynayarım, soyğunda bir də oynayaq. Bir də, gəlir. Sən hansı aksesuarı seçmişdin? Aksesuar dəyişdirdim. Hə, o birisi nə? Tarih tarada oldu. Gel belə eləyək. Birbirimizi ultinə dolduraq, amma öldürməyək. Öldürmə məni, yaxşı, mən sən öldürməyəcəm. Ulti dolduraq, öldürmə də öldürmə. Dedim öldürmə də, əli də öldürmə bir dənə. Bir dənə öldürmə, bir dənə öldürmə. Hə, gəl məndən ulti kas. Doldu. Hə, dayan. Dayan, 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 dayan. Vurma, vurma, vurma. Canın tamdır. Dö, ultim dolmadı, ultim dolmadı. Ölmürsən. Hə, indi bak gözlə, dayan, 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 dayan. Yarışmadı, vurma, atma, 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 atma hələ. Atma, atma. Gəl bura məndən, gəl bura mən. Mən gedib sən ki, 86 can eləyim. Bir dəyəcə, dəyə. Elə gözləyirəm. Neçə oldu? 93-89. Hə. 3-2-1 deyəndə tarifləri atırıq, görək kim udacaq. Tarif biz vurmuruq, ancaq tariflər. Yaxşı. 3-2-1 at. Mən vurmuram heç. Mən qoymu... Vurma ya sən. Vurmam, vurmam. Sən vurursan. Mən vurmam, tarət vurur. Vur tarət, vur tarət. Vur tarət, vur tarət. Bir dur faiz. Aa, dur, bunu bir deyilir, bunu bir deyilir. Ama... Mən aksesuarı şeydi. Mən... Aksesuarı seçmişim. Mən boynumu alıram. Mən boynumu alıram. Bir dəfə vurdum arada. Bir dəfə vurdum. Bir daha, bir daha eləyək bunu. Yaxşı, maraqlıydı ya dostlar. 20 dəqiqəli video deyəsə olmasa qısa. Səbaq istəyirəm orada. Hə. Adam vurur mu? Bu niyə sürək vurma? Sən nə səbaq istəyirəm? Şey, amma məni vur, ulti da kas. Vurma da öləcəm. Amma elə eləyə tarihlərə dəyməsin. 100 can mən olsun. Vurma da. Öləcəm vurma da. Vurma, öləcəm, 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 özdə öləcəm. Öləcəm, öləcəm, öləcəm. Öləcəm, öləcəm, vurma, vurma, vurma. Dostlar, maraqlı deyəməli. Vurma, öləcəm! Gözlə, hələ yox, hələ getmə. Gözləm. Canın doldu.
Vurma ya. 3-2-1 deyəndə ateş atırıq, yaxşı? Ok. Hazırsan? Aha. 3-2-1 at. Mənim torretim vurur. Mən bir dənə vurdum. Mən kasamı bir dənə vurdum. Mən kasamı bir dənə vurdum. Mən bilirəm dostlar. Bunu bir daha. Bu sefer aman mən sayacağım. Dostlar bu VS deyil dostlar. VS deyil. Bu elə belə oyun üçün eləyirik. Əslində VS'miz bitti. 3-2 oldu. Bu əyləncə üçün. Biraz ya taktik göstərdik ki oyunda çalışın belə xəritə düşəndə, soyğun düşəndə, Jesse'ni oynayanda ən birinci ulti vizi kasın. Getmə ora. Ən birinci ulti vizi kasın. Sonra bu aksesuarınız varsa qoyun ortaya və da dam eləsin udun. Mən bir maç el elədim və ah! Onsuz da ev yox, can zat getmir ki, gəl bura. Yox, onsuz da ulduz zat yoxdur ki burada, gəl. Sen de dolduğunu atır. Ha, sen geç say. Ben sayıram, ben sayıram. Ben hala tutmamışım yerimi, gözde geldim. 3 2-1 Ben bir tane vurdum yine taşı. Bir tane vursan yine kasaya. Ama sen unuttun. O deyirəm də o saymada bir şey var. O sayanda o daha tez qoru sayar. Uddun halaldır. Deyirəm də o sayan daha tez qoru. Hə. Belə fark var. Ona nə edək? Başla, videonu bitirək. Videonu bitiririk. Dostlar, aşağıdan kanalıma abunə olub like atmaqda yaddan çıxartmayın. Əli ilə videoları istəyirsə, bu videoya sizdən 100 like gözləyirəm. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Sağ olun.